Belə xəbər gəldi ki, məhz bu məsələyə görə sizin Azərbaycandan çıxışınıza qadağa qoyulub. Övladınızın daha doğrusu, xaricdə toy mərasimindən sonra bəzi məlumatlar yayılırdı ki, ailə qurduğu xanım güya erməni əsillidir. 4,5 milyon dollarlıq villa məsələsi var idi, mülk məsələsi var idi. Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar. Üzbə öz verilişinə baxırsınız. Qonağımız sabiq Xarici İşlər Naziri Elmar Məmmədyarovdur. Elmar Məmm, xoş gördük sizi. Çox sağ olun, çox sağ olun. Dəvəti görürük çox. Maraqlıdır. Xarici İşlər Naziri vəzifəsindən azad ediləndən sonra Azərbaycan mediasına bu formatda məncə ilk müsahibənizdir. Doğrudur. Əvvəla təşəkkür edirəm müsahibəyə razılıq verdiyiniz üçün. Bizim üçün və cəmiyyət üçün bugün ən çox maraqlı olan şübhəsiz ki, Qarabağda olan vəziyyətdir və sülməramların fəaliyyətidir. Sadəcə bilmək istərdim sizin baxış bucağınızı. Bax, bugün orada baş verənlər, sülməramların fəaliyyəti və eyni zamanda separatçılar, orada müəyyən silahların qalması erməni yaraqlarının və təbii onların yaratdığı problemlər, bu məqamlarla bağlı ilkin sizin fikrinizi bilmək istərdim. Buyurun. Çox sağ olun sizin sualınıza deyib, siz dağlıq sözü işlətmirdiniz. Mən də həmişə deyirdim ki, bəs dağlıq sözünü gərək ataq. Bu, ümumiyyətlə, düzgündür. Cənab Prezident də vurguladı ki, artıq o məsələ bağlanıb. Yəni, belə bir məfhum yoxdur artıq. Bir mənalı, bir mənalı. Çünki bizdə artıq Cənab Prezidentin mövqeyi uyğun olarkən, bilirsiniz, Qarabağın iqtisadi zonası, bir Şərqzəngizur, bir də Qarabağ. Məncə, deməli, biz Qarabağın statusu sual var qalxanda. O status Azərbaycan suverenliyi ilə bağlıdır və Azərbaycan tam şəkildə Azərbaycan ailəsi gərək müəyyənləşdirsin. Necə Lənkəran rayonu var, necə Quba rayonu var, elə də Qarabağ rayonu olmalıdır. Silahlıların bugün faktiki orada olması, hansı ki yaraqlılar var, bugün bizim üçün problemlər də yaradırlar, bu məsələ ilə bağlı müəyyən addımlar. O məsələni istərdim sizin tərəfinizdən bilmək. Bugün o separatçıların fəaliyyəti necə qiymətləndi, necə olacaq bunların taliyyəti? Mən sizə deyim ki, o qorxulu deyil. Çünki vaxtı ilə Rus qoşunları Qəbələdə də dayanmışdılar. Əlbəttə ki, mən şəxsi fikrimi söyləyirəm, amma yenə də biz danışıqlarda iştirak eləyərkən Rus qoşunları Qəbələdən də çıxdılar. O demək deyil ki, bunlar ömürlük qalacaqlar. Yox, şübhəsiz, Rusiyalı sülməramların 5 illik müqavilə əsasındadır. Mənim bir avtomatik uzadıla bilər. Bəli, bəli, bəli. Hər iki tərəf razıq versə, amma mən yenə də belə böyük qorxu məsələ burada görmürəm. Əgər lazım olsa, əgər biz hiss eləsə, siyasi rəhbərlik ona qərar qəbul eləsə ki, bəs vaxt çatıb ki, artıq biz özümüz deməli, təhlükəsizliyini qoruya bilərik, Rus qoşunları orada qalmağının mənası yoxdur və danışıqların əsasında, necə deyərlər, diplomatiya yolu ilə biz deyə bilərik ki, Rus qoşunları oradan çıxarılmalıdır. İlk növbədə əlbəttə ki, məsələ ondan ibarətdir ki, erməni ahaləsi gərək Azərbaycanın vətəndaşlığı tam şəkildə qəbul eləsinlər. Onlar hərdən bir deyirlər, dünən də oxudum, Nikol Paşinyan deyir ki, söhbət ermənilərin hüququndan gedir. Amma o da düzgün deyil. Biz sayırıq onları Azərbaycanın vətəndaşları kimi və ermənilər fərq etməz hansı millətdir Azərbaycanda tam şəkildə konstitusiyada qeyd olunur. Onların hüquqları da qeyd olunur. Məsələn, ləzgi də olsa, tavış da olsa, rus olsa, amma Azərbaycan vətəndaşıdırsa, o deməli Azərbaycan konstitusiyanın altına gəzməlidir. Və səs verməkdə iştirak eləməlidir və s. bütün hamısını konstitusiyada qeyd olunur. Bizə nə lazımdır Qarabağda danışdıq? Əlbəttə ki, erməni ahaləsi ilə birbaşa təmasda olaq və başa salaq ki, onlar daha çox uduacaqlar Azərbaycan vətəndaşlar kimi nə isə bu separatçılıq yaratsınlar, gənə davam etdirsinlər. Əsas bilmək istədiyim nədir? Şübhəsiz ki, Azərbaycanın ərazilərində, Azərbaycanın razılığı ilə sülməramların fəaliyyətini bilirik. Separatçı rejimin fəaliyyətinin qiymətləndirilməsini istərdim sizin tərəfinizdən ki, bu axı istənilən halda orada yaşayan ermənilər üçün də ciddi problem yaradır, onların da həyatı üçün problem yaradır, təhlükəsizliyi üçün inamsızlıq yaradır. Siz Rusiya sülməramlarının fəaliyyətsizliyini görürsünüzmü burada? Bu separatçılarla bağlı fikrinizi bilmək istəyirəm. Mən Nostradamus deyiləm ki, əvvəldən deyim ki, necə olacaq 5 ildən sonra, yoxsa 50 ildən sonra. Amma artıq, əgər siz baxsınız ki, bu separatçılığın gələcəyi nədir? Hamı başa düşür ki, gələcəyi yoxdur. Çünki indi necə olacaq, necə qalacaqlar orada, gələcəyi necə olacaq, inkişaf olacaq yoxsa yox. İnkişafı indi
eğer siz bakırsınız videoyla oradan çekileşlere bakırsınızsa, bunlar böyle çok bərbaq vəziyyətdədirlər ve elbette ki yanında azad olunan torpaqlarda büyük inkişaf olsa, bu da onlar için büyük bir ders olabilir. İndi onların arasında baxaq görək kim ermənilərin arasında, erməni ailəsinin arasında kim birinci başa düşeceği ve Azərbaycanla birbaşa tamasda olacağı ve dəstəkləyəcək ki biz artık neçə min nəfəri, neçə nəfəri biz razıqa gəlmişik ki tam şəkildə loyal Azərbaycan vətəndaşları olacağıq. O vaxt aparacağı zaman lazımdır. Onu deyə bilmərəm ki səhərsi günü ona razılıq verəcəklər. Amma məsələn Çiçenistan görünür ki ne kadar müharibə var idi, iki dənə müharibə var idi, amma axırda Çiçenistan anladı ki bəs yaxşı bir sərmayə qoyacaqlar, inkişaf olacaq və Rusiya Federasiyasının tərkibində qalsalar. Onlar da qaldılar və indi nə var odur. O ki qaldı Qarabağda, məndə heç şübhə yoxdur ki keçdici bu məsələ bu yolu ilə gedəcək. Rusiya sülh məramlarının fəaliyyətini necə qiymətləndirirsiniz? Bu mənim üçün çox maraqlıdır. Mən düzün deyim sizə ki, tam şəkildə işin içində deyiləm. Ona görə bir adi vətəndaş kimi qiymətləndirə bilərəm. Bir mənada da bir mənalı, deməli noyabrın 10-un üç tərəfli sazişi hamı başa düşürdü ki, ermənilər Azərbaycanla təkbətək qoymağa qorxalılar və qorxurdular. Ona görə də belə bir bənd əlavə olunub ki, sülh məramlı qoşunlar gərək yerləşdirilsin orada. 2000-dən yaxın olan sülh məramlı qoşunlar orada da varsa, o da kömək elədi, biraz azaldı, deməli, hansı bir təziklə, o bir mənalıdır, təzik azaldı. Amma axırıncı günlər ki, bu Faruq kəndini, yoxsa bu yüksəlikləri Azərbaycan ordusuna keçirərkən, deməli, o deməkdir ki, hər şey öz zamanını tələb eləyir, amma düz istiqamətində gedir. Zəfərə imza atan Azərbaycan, yəni 44 gün ərzində dünyaya dərs verəcək bir zəfərə imza atdıq, Cənab Prezidentin rəhbərliyi altında. Və bundan sonra Şuşa bəyannaməsi və az keçmədi ki, biz Rusiya ilə də müttəfiqlik imzaladıq. Bu məqamdan bağlı istərdim, bu hər iki məqamdan. Mən belə düşünürəm ki, bu deməli Cənab Prezidentin addımı atan çox mühüm, çox önəmli və çox möhtəşəm bir addımdır. Çünki bir mənalı, əgər siz başa düşürsünüz ki, Şuşa bəyannamədən sonra cürbəcür fikirlər əmələ gəlib və Rusiya ilə bu boyda sazişi bağlamaq o Azərbaycan üçün, Azərbaycanın müstəqilliyi üçün, ilk növbədə müstəqilliyi üçün böyük addımdır. Böyük addımdır. Çünki istər istəməz həm Türkiyə, həm Rusiya bizim qonşudurlar və ümumiyyətlə diplomatiyada bilirsiniz, çox böyük məqamdır ki, xoşa gələn bir növ, şey, qonşuluq siyasəti aparmaq. Çünki əgər sən qonşularla əlaqələri yaxşı qurarsan, o deməli iqtisadi üçün də, siyasət üçün də o böyük kömək eləyir. Yəni ki, ölkənin inkişafı üçün də böyük kömək eləyir. Və ona görə onu da mən tam şəkildə dəstəkləyirəm o baxımdan Cənab Prezidentin addımı, çünki o böyük bir məsələdir. Vaxtı ilə deyim sizə onu da, bu addım öz-özünə gəlib ki, biz Prezident Medvedev olarkən Azərbaycanla Rusiya sərhədləri delimitasiya imzaladıq. Çətin idi məsələ, çətin idi. Amma o ki biz imzaladıq, o deməkdir ki, Türkmənçən sazişi tarixə getdi. Və ondan baxımdan nə qədər tez delimitasiyanı demarkasiyayla qutararaq, o böyük köməkliyi olacaq. Ona görə də növbədi atdım ki, biz bu boyda vacib sazişi Rusiya ilə bağladıq, o doğrudan da böyükdür. Hal-hazırda Rusiya böyük ölkədir və ona görə mən deyə bilərəm ki, yaxşı qonşudur. Çünki böyük ölkənin ambisiyaları da böyüdür. Mən belə düşünürəm ki, Rusiyanın Azərbaycana qarşı mövqeyi pozitiv şəkildə qiymətləndirməliyik.
İndi heç kəs bilmir 10 ildən sonra necə olacaq, 5 ildən sonra necə olacaq. Amma bugünə qədər, mən fikirləşirəm ki, bu adımı ruslar atırlar ki, Rusiya atır ki, biz hörmətlə yanaşır Azərbaycana. Erman, Ukrayna-Rusiya münasibətdə müharibəsindən danışmaq istəyirəm. Bugün real olan vəziyyətdən. Müharibə bəllidir, gedir, proseslər, danışıqlar cəhdləri var, danışıqlarla bağlı məyanatlanan adımlar da var ortada. Gedişatı necə görürsünüz? Yaxşı sualdır. Mən bilsəydim cavabını, deyərdim ki, oradan da hansı yolu ilə gedəcəklər. Çünki məsələ də oradan da çox çətindir. Amma ilk növbədə nə var odur. İlk növbədə atəşkəs rejimi gərək tədbiq olunsun. Çünki vaxtı ilə yanımızdadır, 94-cü ildə Azərbaycan da Ermənistanla getdi və atəşkəs rejimi tətbiq elədi, qəbul elədi. Ondan sonra gərək düz danışaq, 94-cü ildən 20-ci iləcə Azərbaycan əməli başlı inkişaf eləyir. Kifayət qədər. İqtisadi cəhətdən, hərbi cəhətdən çox vacib addım idi atəşkəsin alınması. Çox vacib addım idi, çünki bu imkan yaratdı ki, Azərbaycan inkişaf eləsin, ilk növbədə ordumuz inkişaf elədi və onun nəticəsi Azərbaycan ərazi bütövlüyü bərpa olundu. O baxımdan ki, danışıqlar gedir, axırıncı danışıqları İstanbulda, mən düzüm deyim sizə ki, Türkiyə alqışlayıram ki, türklər öz boyuna götürüblər bu boyda vasitəçilik. Məsuliyyətdir. Bu məsuliyyətli işdir və o ki, Türkiyə gəldi, Prezident Erdoğan özü şəxsən iştirak eləyirdi o görüşdə, çıxış elədi, bu Çavuşoğlu iştirak elədi. Bu çox mühüm bir addımdır. İlk növbədə ki, Türkiyə regional bir dövlətdir və liderlik göstərir. Mən bilən, bu addım-addım olmalıdır Ukraynanın krizisi həlləmək üçün. Yenə təkrar edirəm özümü, yəqin atəşkəs rejimi gərək təklif olunsun, qəbul olunsun və onun əsasında danışıqlar davam etdirsin. Ona görə ki, bu məsələ bir gecə ilə həll olunan məsələ deyil. Artıq, deyirəm, nə var, odur. Əgər gənə tarixi gedəcək, nəsələn, ora gedəcək, bura gedəcək, bu yol bizə kömək eləyəməyəcək. Yəni ki, Ukrayna, Rusiya da kömək eləyəməyəcək. Amma mən bilən, mən şey olsaydım, danışıqların çərçivəsində olsaydım, mən təklif eləyərdim ki, gəlin ilk addımı atəşkəs rejimin üstündə işləyək. Bir qədər şəxsi suallara keçmək istəyirəm. Buyurun. İcazənizlə. Buyurun. Xaricişlər Nazirliyində rəhbərliyi eləmişsiniz, 16 ildən də artıqdır da, səhv etmirəmsiniz zamanında. Doğrudur. Kadr siyasəti ilə maraqlanmaq istəyirəm. Məsələn, bu cür məlumatlar yayılırdı mediyada ki, Xaricişlər Nazirliyində kadr siyasəti reallaşdırılanda adətən yalnız məmurların övladları olub orada vəzifələrdə və yaxud da tanınmış şəxslərin. Sizin bu məsələyə münasibətiniz nədir? Yox, bilirsiniz, biz vaxtı ilə, elə mən təzə təyin olunanda, biz vaxtı ilə Azərbaycana, Xaricişlər Nazirinin sisteminə imtihanla qəbul edirdi. Və xeyli yaxşı bir uşaqları qəbul eləmişik. Əlbəttə ki, Azərbaycan babaca ölkədir, 10 milyonluqdır. Özümüz bilirsiniz ki, hər kəsin öz qovumu var. Yaxın qovumu, yoxsa uzaq qovumu, amma qovumdan qaçmaq mümkün deyil. O ki, qaldı Azərbaycan diplomatiyasının uğurlarına, yəqin ki, deyə bilərəm ki, bizim məqsədimiz nə idi? Bizim məqsədimiz o idi ki, artıq biz fikirləşirdik, bilirdik Təhlükəsizlik Şurasının qətnamələrdən sonra ki, Azərbaycan diplomatiyasının əsas məsələ, mövzusu bütün beynəlxalq ictimaiyyətində, beynəlxalq təşkilatlarında iki tərəfli əlaqələrində hər ölkə ilə belə bir hüquqi rejim yaradaq ki, heç kəs də şübhə olmasın ki, Qarabağ Azərbaycanın hissəsi deyil. Və biz onun nail ola bildik. O da göstərdi 44 günlük müharibənin əsasında ki, heç bir dənə də ölkə, baxmayaraq ki, istəyirdilər, eləyirdilər, Allahın, Fransanın, Senatı nəsə qəbul edirdilər, amma hökumət tam şəkildə bir mənalı Azərbaycanın ərazi bütövlüyü tanıyırdı, dəstəkləyirdi. O cümlədən də Qarabağ, Azərbaycanın bir hissəsi kimi. Ona görə ümumiyyətlə, əgər siz sual verirsiniz, onun altında sualdır ki, bəs mən öz işimi necə qiymətləndirəm? Əlbəttə ki, nöqsanlar hər yerdə var. Nöqsanlardan mümkün olan
şey deyil işlemek için. Ama ümumiyyətlə Azərbaycanın dip korpusu, Azərbaycanın diplomatlar işini yaxşı işləyiblər ki, bəs biz buna nəyli olmuşuq ki, yəni müharibə başlayanda bir dənə də ölkə sual altına qoymadı ki, Azərbaycan həqiqətləri və Azərbaycan öz torpaqlarını azad eləyir. Elmar bəyim, siz səfər eləməmsə işdən azad olunandan sonraydı Xarici Nazirliyində korrupsiya ittihamı ilə yüksək rütbəli şəxslərin həbsi doldu. Xəbəriniz də var bu məsələ ilə bağlı yəqin ki. Belə xəbər yaydı ki, məhz bu məsələyə görə sizin Azərbaycandan çıxışınıza qadağa da qoyulub. O yalan sözdür. Qadağa qoyulub. O yalan sözdür. Qadağan qoyan pandemiyadır. Çünki pandemiyaya görə, COVID-ə görə ölkədən mənası yox idi çıxmağa, getməyə də yer yox idi. Ona görə də o tam şəkildə yalan sözdür. Heç kəs qadağa qoymurdu. Amma noksanlar var idi. Mən başa düşürüm onu. Artıq məhkəmə yolu ilə bilirsiniz nəçələr nə idi. Nəyi subut eləyiblər, o pul var, o adam var, qaytarıb var. Və ona görə şərt kimi indi azaddır var. Övladlarınızla bağlı soruşmaq istəyirdim. Övladlarınızın xaricdə, övladınızın daha doğrusu, xaricdə toy mərasimindən sonra bəzi məlumatlar yayılırdı ki, ailə qurduğu xanım güya erməni əsillidir. Bu da düzgün bir məlumat deyil, çünki bunlar bir yerdə oxuyublar, New York Üniversitetində, mənim kiçik oğlumdur. Gəlinim bir tərəfli italyanlıydı, bir tərəfli irvandiyadırdı. Onu da deyim ki, familiyası, soyadı Alex Zappola, amma adını Zappola, özü Siciliyadan da atası, ona görə atıb və indi Mamidiyarovadır. Alex Mamidiyarova bir yerdə yaşayırlar, ailəni qurub var, Allah xoşbaxt eləsin. Amin, amin, əlbəttə ki. Və 4,5 milyon dollarlıq villa məsələsi var idi, mülk məsələsi var idi. Bu məsələyə necə açıqlama verək? Yenə də deyirəm, ilk növbədə başa düşürəm sizin sualınız bir jurnalist kimi. Mən həmişə deyirəm ki, bu mənə şəxsi məsələmdir. Çünki bu mənə ailəm məsələmdir. Yoxlamaq istəyirsinizsə, bu ilk növbədə bank gərək məndən sual versinlər. Bank gərək versin mənə bu sualı. Amma gəl sual verdiniz, cavab verərəm. Bəli, iki dənə mənzil almışam uşaqlar üçün. Birində də, öbürsünə də. Və düz bir ildir Amerika bankı ilə, düzün deyim ki, təmasda idik. Çünki Amerika bankı, o demək deyil ki, mən götürüb çimadanla pul apardım New York-a və mənzilləri almışım orada. O bank vasitəsilə onlar sual verirdilər, hansı cent necə gəldi, necə oldu, bir dollardı, bir manatdı, yoxsa nədir, nədir. Hamısı, yəqin məndə evdə var o, 5 kiloluq kağızlar var. Hesabatlar yəni. Hesabat var ki, bəs bank o köçürməyi icazə verdi və köçürməyi alındı və mənzilləri almışam. İnanmıram ki, bu bir sərəkət idi, çünki bilmirəm, böyük oğlum indi mənimlə burada yaşayır, amma kiçik oğlum işləyir, qalıb New Yorkda və mən bilən bir ata kimi övladlara da gərək mülkiyyətlə, mülk də alın. Aynen, bu sualı da təfərrata getməyəcəm. Buyurun. Xarici İşlər Naziri vəzifəsindən azad olunandan sonra hər halda sizin axı uzun illər işləmişsiniz. Dostluq elədiyiniz, münasibət qurduğunuz, bugünə qədər davam eləyən diplomatlar, keçmiş xaricilər var, kimlər var? Yox, deyə bilərəm ki, hamı ilə təmasdayım. Çünki həm də şərh eləyirəm, həm də zəng vuran var, həm yerli Azərbaycanda nazirlər də zəng vururlar, yəni həmkarlar da zəng vururlar orada. Bəziləri soruşurlar fikrimi, şərh etmək üçün və əlbəttə ki, cürbəcür beyin mərkəzlərdən də zəng vururlar, soruşurlar. Düzün deyim ki, o vaxtlar var idi ki, mən deyirdim, özüm deyirdim ki, mənim adımı verməyin, amma mövqeyim belədir, fikrim belədir. İndi mən təmasdayım, yəni ki, necə deyərlər, siyasətdən çıxmamışım hələ. Dostluq münasibətləriniz kimdən var? Məsələn, Xaricilər Naziri. Hansı dövlətin Xaricilər Nazirinin bugünə qədər dostluq münasibətiniz davam edir? Mövlud Çavuşoğlu ilə böyük dostluq, Mövludla danışanda, zəng vuranda, məsələn, başsağlığı verəndə, mənim atam rəhmətə gedəndə yazı zəng vurur. Allah öldürən nədir rəhmətlə sön. Biz həmişə deyirdik ki, biz dost ölü, biz qardaşıq. Çünki mən Mövludu tanıyıram. Neçə ildir. Leningradda bir 6 ay oxuyub rus dilini öyrənib. Hərdən bir zarafatçıya deyirdim ki, mən sən rus dilindən dərs deyim, yoxsa yox. Bacarıqlı bir diplomatdır. Çünki təcrübəli
bir təcrübəli çoxdur. Vaxtıyla Avropa Şurasında da çalışırdı, parlament üzvü olarkən. Və doğrudan da dostumdur, qardaşımdır və biz Tamastayıq. Lavrovla Tamastaydım, çünki Lavrov da zəng vururdu, soruşurdu, xalım necədir, necəsən. Davam edir yəni təmasınız. Hə. İndi birbaşa telefonla zəng vurmayasa da xəbər göndərir ki, bəs salamlığını çatdırın, bəs dostluq və s. Şeydən dostluq edirəm Macaristanla, məsələn, Qarışıqayın Nazirliyinlə. Bu bütün bayramlarla mənə təbrik edir, onu fürsətdən istifadə edərkən çox sağ ol demək istəyərdim. Çavuşoğlu'dan danıştınız ve dediniz Rus dilini bilir. Sizi daim tənqid edirdiler. Mesela biz indi sizin Azərbaycan dilinde danışırdı, hiç bir problem yok idi. Bu meseleye münasibetiniz necədir? Azərbaycan dilini yaxşı bilmirsiniz deyirlər. Bakıllıq çekirlər de yani. Aydındır. Ben size teşekkür ederim Elmar Mənim. Minnettarlığımı bildirirəm. Suallara səmimi, ətraflı cevap verdiyiniz için studiyamıza gəlib bizə ekskluziv müsahibə verdiyinizə görə minnettarlığımı size ifade edirəm. Çok sağ ol. Mənə dəvət edin. Diqqətinizə görə təşəkkür edirəm, hörmətli tamaşaçılar. Biz sabiq Xariciyyələr Naziri Elmar Məmmədyarovla bir çox məsələlərə aydınlıq gətirməyə çalışdıq, hətta şəxsi məsələlərə belə. Təşəkkür edirəm, sağ olun.